Salam Bəliçi. Salam. Bu bayram ərəfəsində vəziyyət necədir? İnsanlar da gəlir varmı? Hə, koronavirusuna görə. Canım, koronavirusunun dərmanı mənəm. Gəlirsiniz mənim. Necə yəni mənəm? Yəni gəlirsiniz. Yəni o koronavirusuna tutulanlar gəlirlər mənə bir dəfə. Düt, bilirəm qoyacaqsınız. Şey eləyirlər, dərhal pan zehirəm mən, pan zehirəm. Dünya ölkəsində yayılan bir xəstəlikdir, onun dərmanı tapılmıyor. Bəli, Azərbaycanda mənəm, xala qurban. Sizsiz? Bəli, bəli, mənəm. Oldu, çox sağ olun. Öpürəm canım.